Boğulma səbəbi ilə yaxınlaşan Hyundai Santa Fe dizeldir. Bax, kollektorun yeri görün nə gündədir. Bərbad vəziyyətdədir. İndi kollektorlardan çıxan naqaraları sizə göstərəcəm. Aparatın içindən çıxan naqaraları hamısını göstərəcəm sizə. Bax, bu da klapanların yeridir. Videonun sonuna qədər izləyin. Baxın, bax, bu kollektor təmizləyən aparatın setkasıdır. Görün içindən nələr çıxır. Bax, 3 dənə kollektordan çıxan naqardır. Əməlli başlı palçıq. Görün buraları nə günə qoy, görürsünüz. Bərbad vəziyyətə salır. Yəni bu dərmanın qara olmağı, yəni təzə dəyişsən, bir dənə kollektoru yuyan kimi onsuz da onun dərmanı qaralır. Sadəcə çıxandan sonra bir dənə sovuruq olur təptəzə. Kollektorun təmiz vəziyyətini sizə göstərəcəm. Baxın, klapanların yeri də təmizləndi. Üstündən çıxan bayaqki kollektordan indiki kollektorun vəziyyətinə baxın, bax. Elə bil ki, təzəsini alıb qoysan üstünə. Yəni bir sözlə hava sistemi mütləq şəkildə təmizlənməlidir. Buna bax, bu da 1.6 dizeldir. Görün nə gündədir, bax. Klapanların yerinə bax. Bunların dərmanlayıb bircə-bircə hamısını tərtəmiz təmizləyəcək. Sual verirlər ki, bunun içinə gedmir zibillər, nə bilim nə, hamısını təmizləyirik. Orada klapanların bağlı vəziyyəti var. Motoru fırlayırsan, orada klapanlar bağlanır. Həmən vəziyyətdə təmizlənir, heç bir qorxusu da yoxdur. Qorxusu odur ki, sən bunu bu vəziyyətdə sürən də bunun içindəki qurumlar, palçıqlar hamısı gedir sajvun içinə. Sonra xarab eləyir. Yegeri də xarab eləyir. Ona görə vaxtında hava sisteminin hamısını təmizləmək lazımdır. Bir şey ki, 140 manata başa gəlir. Əlaqə nömrə səhifədə.